Bismillahirrahmanirrahim. Elhamdülillahi Rabbil alemin. Ve salatu ve selamu ala nebiyyina Muhammedin ve ala alihi ve ashabihi ecma'in. Amma ba'd. Deməli, Quranın təhrifi mövzusunda Elvin Əzimova mən dünən bir ismarıç ünvalladım ki, sən əgər etiraf eləyirsənsə ki, sizin alimlərdən Quranın təhrifini etiqad edənlər var, o zaman çıx onlar haqqında mövqeyi bəyan et. Yəni sənin o alimlər haqqında ya mövqeyin nədir? Onları yəni mötəbər alimlər sayırsanmı bundan sonra da yoxsa mı? Yəni onların zındıq olduqlarını, kafir olduqlarını və onlardan bəri olduğunu açıq-aşkar deyirsənmi? Yəni bu haqda mövqeyi bəlli et. Sən indi durub ondan sonra öz səhifəndə, kanalında yazı paylaşmışsan ki, Elvin Məhramov sənə cəmi bir həftə vaxt veririk. Əgər bu həftə ərzində iddialarına dəlil sübut etməsən, problem yoxdur. Etsən problem yoxdur, amma əgər sübut etməsən, mən özüm orada böhtan attığın alimlərin kitablarını bir-bir gətirəcək və sənin necə yalancı olduğunu açıq şəkildə ortaya qoyacağım. Sənin əxlaqına görə indiyə qədər sənə müəyyən hörməti var idi, lakin son danışığında və s. və s. Nəysə. Bax, mən səndən tələb edirəm ki, nəyə ki sən etiraf eləmirsən ha? Müəyyən alimləri etiraf etmədin. Açıq-aşkar yəni səs yazın var ki, sən dedin ki, bəli, o alimlərdən deyənlər olub. Yəni Şia alimlərindən deyənlər olub. İndi mən də sənə sual verirəm ki, sənin o alimlər haqqında mövqeyin nədir? Bir açıq-aşkar çıx mövqeyi bildir o alimlər haqqında. Daha sonra o biri alimlər ki var, mən deyirsən, bunları da ispat elə, harda deyiblər. Mən bunlar haqqında gətirim. Və məndə var, hamısı var burada, kompüterdə. Bütün bu məsələlər, sizin mötəbər kitablarınızda, alimlərinizin sözləri, hamısı var. Yığmışam, hamısı hazırdır. Yəni, mən startda dayanmışam. Sadəcə səndən nə gözləyirəm? Səndən gözləyirəm ki, sən hansı məqamları ki, etiraf etmirsən, hansı o alimlər ki var, etiraf etdikləri və bir fikir bildir. Və daha sonra mən o birisiləri gətirəcəm. Sən bununla sanki belə deyək, bir sözdür buraxmısan, artıq o söz çıxdı ağızdan. Ki, bəli, alimlərimizdən deyənlər olub və etiraf etmirsən, bu çıxdı. İndi bunu ört-bastır etmək üçün, mayalamaq üçün çıxırsan, yəni söhbətin, məsələnin məğzini başqa istiqamətə yönəltmək istəyirsən ki, yəni sübut elə ki, bunlar da deyiblər. Yəni bu bizə keçməz də belə şeylər. Yəni demirsən sözünü, indi sözünün arxasında dur. Çıx, mövqeyi bəyan et o alimlər haqqında. Yəni mən sənə durum indi Fadl ibn Şazanı gətirim və yaxud başqa alimlərin sözlərini gətirim. Nə dəyişəcək ki? Sən bir nəyə ki etiraf etmirsən, kimləri ki etiraf etmirsən, bunlar barəsində fikrini bildir. Sən bu barədə fikir bildirəndən sonra, daha sonra mən gətirəcəm bunlar. Bunlar məndə hazırdır. Burada kompüterdə hamısını yığmışam. Hazır dayanmışam. Fikrini bildir. O alimlər əxbari deyib keçmə. O alimlərin adlarını da biz dedik, kimlərdir? Kuleyni, Məclisi, Qummi və s. Və hamısının səhifəsinə kimi, cildlərinə kimi, hamısı kitablarının yəni qeydlərimiz hamısı var. Gətirməyə hazırıq. Fikrini bildir. Çünki bu məsələ, dedim ki, etiqadi bir məsələdir. Yəni dində zəruri etiqad olması məsələlərdəndir. Allahın kəlamına iman gətirmək, kitablara iman yəni gətirmək və kim desə ki, Quran təhrif olunub, dəyişdirilib, yəni bugün əlimizdə olan Quran, bu Muhammedə nazil olan Quran deyil və yaxud sahabələr Quranı dəyişiblər, əsl Quranı Mehdi gətirəcək. Bu sözləri etiqad edən, bu sözləri deyən kəs bizə görə kafirdir. Ümumən İslam dininə görə, şəriətimizə görə bu adam kafirdir, müsəlman deyil. Və bu sözü fikirləşin ki, alim deyir. Mötəbər alim bu sözləri deyirsə, bu haqda mövqe lazımdır ki, yəni bunlar barəsində sən nə deyirsən? Hansı alimlər ki, sən etiraf etmirsən? Etiraf etdikləri və bir cavab ver və daha sonra mən digərlərində, Şazan, Fadl ibn Şazan və digərləri onlar barəsində, onların o sözlərində gətirməyə hazıram. Və bu qədər. Gözləyirik. Belə yazılarla baş qatmaq lazım deyil. Çıx, açıq-aşkar cavab ver. Subhanakallahumma və bihamdik, əşhədu ən la ilahə illə ənt, əstəğfiruka və ətubu ileyk.